Rusiyanın Kaluga vilayətində Azərbaycan Respublikasının Rusiyanın regionları ilə əlaqələrinin inkişafına həsr olunmuş iqtisadi forum keçirildi. Forum çərçivəsində iki ölkə arasında iqtisadi əlaqələr, bugünkü durum və gələcək planlar müzakirə olundu. Nəzərə çatdırıldı ki, hazırda Azərbaycan Respublikasının Rusiya regionları ilə 19 hökumətlər arası imzalanmış sazişi var və 20 saziş isə hazırda müzakirə olunmaqdadır. Forumda çıxış edən Rusiyadakı ticarət nümayəndəmiz Ruslan Əliyev isə qeyd etdi ki, Azərbaycan ilə Rusiyanın regionları arasında əməkdaşlığın böyük potensialı var. Hazırda hökumətlər arası saziş imzalanmış regionlarla əlaqələrə xüsusi diqqət yetirilir. Rusiyan ticarət sayəsini təmsil edən rəsmi nümayəndələr də qarşılıqlı əlaqələr sayəsində əməkdaşlığın inkişafından söz açdılar. Forumda həmçinin Azərbaycan şərablarının təbliğinə dəstək, ölkəmizdə meyvə-tərəvəz konservlərinin, eləcə də aqrar məhsulların ixracı potensialının artırılmasına dair fəaliyyət planının qəbul edilməsi, birgə istehsalın genişləndirilməsi, sənaye məhsullarının Rusiya bazarında təşviqi və Azərbaycanda müştərək müəssisələrin yaradılması imkanlarının araşdırılması məsələləri müzakirə olundu. Мне, как человеку, который работает, занимается с внешнеэкономическим блоком Калужской области, видеть инвесторов из Азербайджана. Мен Калуга vilayətinin xarici iqtisadi əlaqələr sektoru ilə məşğul olan şəxs kimi Azərbaycandan olan investorların Kaluga vilayətinə cəlb olunmasını çox istəyirəm. Təkcə ticarət sahəsində yox, ticarətlə yanaşı başqa sahələrdə də. Bizim yaxşı təkliflərimiz var. Restoranlar, mehmanxanalar inşa etmək olar. Çünki bunlara hazırda regionda çox ehtiyac var. Bu il Kaluga vilayətinin yubileyi də olacaq. Kaluga şəhərinin 650 illiyi, kosmonavtların uçuşunun 60 illiyi, Yuri Gagarinin kosmosa uçuşu, həm də kosmonavtika muzeyinin açılışı. Bu dünyada ən böyük kosmonavtika muzeyi olacaq. Bu tədbirə hər kəsi dəvət etmək istərdim. Bəlkə bu sahədə hansısa istiqamətdə mövzular tapmaq olar. Həm də Azərbaycandan olan investorlara konkret təkliflərimiz də var. Sizin sanatoriyaların, xidmətlərin inşasında böyük təcrübələriniz var. Şəfalı suların istehsalı, səhiyyə xidmətlərinin göstərilməsi. Есть большой опыт у вас в сервисе, в строительстве санаториев, использование лечебной воды, использование. Mən həm də Kaluga'dan Bakıya aviareyslərin açılmasını istərdim. Bizim beynəlxalq aeroportlarımız da var və danışıqlar aparırıq. Bu, bizim turizm sahəmizi də inkişaf etdirə bilər. Bizim göstərməyə, təqdim etməyə yerlərimiz var və bizim insanlar da məmnuniyyətlə Bakıya gedərdilər. Туристические наши обмены. У нас есть что показать, и мы бы с удовольствием, и наши люди ездили бы в Баку. Tədbir çərçivəsində Etnomir Etnografiya Parkında Azərbaycan pavilyonunun təntənəli açılışı da oldu. Çıxış edən Azərbaycan Rusiyadakı ticarət nümayəndəsi Ruslan Əliyev və Etnomir Etnografiya Parkının rəhbəri Ruslan Bayramov pavilyon Azərbaycan mədəniyyətinin, tarixinin və məhsullarının təqdimatında rolunu xüsusi qeyd etdilər. Dövlət başçısının tapşırığına əsasən biz ticarət nümayəndəliyi olaraq bu il əsas hədəfimiz olan Rusiyanın regionları ilə əməkdaşlığın daha da dərinləşdirilməsi istiqamətində işlərə start vermişik. Bugün biznes klub çərçivəsində Azərbaycanın Rusiya regionları ilə əməkdaşlığı mövzusunda forum təşkil edilmişdir. Forumda bir çox regionun müvafiq dövlət orqanları nümayəndələri və iş adamları iştirak edirdi. Həmçinin Etnomir Park Müzeyində Azərbaycan Sovqatlar Salonunun açılış mərasimi keçirildi. Azərbaycan pavilyonunda ölkəmizin tarixi, mədəniyyəti, xəritəsi, tarixi mədəni abidələri, ədəbiyyatı nümayiş etdirildi. Həmçinin Azərbaycan məhsulları da ziyarətçilərə təqdim olundu. Tədbir çərçivəsində milli məhsulların dequstasiyası da keçirildi. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Kaluga vilayəti.